Bəli, tariximizin ən şanlı səhifəsi olan 44 günlük vətən müharibəsində 30 il işğal altında qalan torpaqlarımız azad olundu. Nəticədə uzun müddət istifadə edə bilmədiyimiz su mənbələrini, anbarları və kanalları da qaytardıq. İndi isə onların təmir və bərpası ilə məşğuluq. Çünki ermənilər onları da dağıdıb yararsız hala salıblar. Hazırda təmir işləri Suqovuşan və Xaçınçay su anbarlarında o anbarlardan çıxan beton kanallar aparılır. Tikintidən reportajımız var, birlikdə baxaq. İşğaldan azad olunandan sonra Suqovuşan su anbarında bərpa və təmir işləri 3 mərhələdə aparılır və bəndin mexaniki avadanlıqlarını, su buraxıcı qurğularını, segment qatlarını, eləcə də magistral kanalları əhatə edir. Hazırda anbarın sütunlayıcı qüllələri təmir olunur. Bundan başqa anbardan çıxan və uzunluğu 5,2 km olan əsas kanalda təmir davam edir. Kanalda təmir işləri aparmaq üçün əvvəlcə su kəsilir. Belə ki, su tər-tər çaya ötürülür. Bundan sonra isə kanalda təmizlik işləri aparılır və tikintiyə start verilir. Bu kanalı mamır, ağaclar bitmiş, lil basmışdı. Biz onu təmizləyərək başlamışıq burada təmir tikinti işlərinə. Bu kanalın dib eni 10 metrədir. Üstdən eni 28 metrədir. Betonun qalınlığı 15 santimetrə. Dəmir karkaslar qurulur 8 millimetr diametrədə. Kanal 70 metr kub saniyədə su buraxmağa malikdir. Təmir işləri başa çatdıqdan sonra paylayıcı sağ sahil kanal vasitəsilə saniyədə 50 kubmetr su Ağdam, Ağdərə, Bərdə və Ağcabədiyə. Sol sahil kanal vasitəsilə isə saniyədə 20 kubmetr su Tərtər, Göranboy və Yevlaxa çatacaq. Ağdam ərazisinə Xaçın Dərbənd kəndi ərazisindəki Xaçınçay anbarından da su veriləcək. 23 milyon kubmetr su tutumu olan bu anbarda da hazırda təmir gedir. Su anbarı işğal vaxtı baxımsız vəziyyətdə olub. Bunu anbarın suyu enəndən sonra da aydın şəkildə görmək olur. Buna görə də anbarda su sızmaları baş verirdi. Təmir işləri apardıqdan sonra isə bütün sızmaların qarşısı alınacaq. Bu anbarının da təmiri üçün ilk növbədə suyu boşaldılır. Sonra anbarın dibi lildən təmizlənəcək. İkinci mərhəldə isə su anbarın yamacın beton bərkitmə işləri olunacaqdır. Bundan əlavə su anbarının su buraxıcı qurğusunun təmiri, işləri görülməsi planlaşdırılır. Bundan sonraki mərhələdə isə su anbarının kanalların 7200 metr uzunluğunda kanalın bərkitmə işləri, kanal bərkitmə işləri görüləcəkdir. Bənddə olan sızmanın qarşısını almaq üçün bəndin 44 metrə səviyyəsindən də aşağı jet maşınının köməyi ilə sementasiya işləri aparılacaqdır. Xatırladaq ki, işğala qədər Suqovuşan su anbarı vasitəsilə 7 rayonun 96 min hektardan artıq əkin sahəsi suvarılırdı. Xaçınçay anbarının suyundan isə həm meliorasiya məqsədləri üçün istifadə edilirdi, həm də Ağdam şəhəri və şəhər ətrafı yaşayış məntəqələrinin ehtiyacı ödənilirdi. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Kazım Quliyev, ASTV Xəbər.